həmişə musiqi ilə həkimlər bir-birinə yaxın oldular. Bir az bundan qabaq Nizaməddin müəllim həkimliyi ilə musiqinin vəhdətindən söhbət açdı, danışdı və mən təkrar eləmək istəmirəm. Bugünkü bu auditoriyaya baxarkən, bu yaraşıqlı zala baxarkən, əlbəttə bunlar öz başına əmələ gəlmir. Verişimizin əvvəlində biz Məhəmməd Əliyevlər şəcərəsindən danışdıq. Ancaq bəlkə də bir çoxsunun adını çəkdiksə də birini unutduq. Mən istərdim ki, o heç vaxtı unutulmasın və bugünkü iki sayılı tip ocağının direktoru Dilarə xanım Məhəmməd Əliyevanı təbrik edirik. Mənə elə gəlir ki, biz Sənət Universitetində olsaydı, biz də öz müziklər üçün belə insanlardır. O saat bilindi ki, ayrı seçkinliyə. Çox gözəl hava yaradır mənəsimizdə. Elə axarı gedərkən də oradan da çox böyük bir cürəm qalırdı. Yəqin ki, biz Dilara xanım söz verəcəyik. Hasan Üreyəsində öz sözünü deyəcək və mən istərdim ki, növbəti iştirakçımız olan yerinə qoysun. Buyurun, buyurun. Hörmətli dəbir iştirakçılara və mən hər birinizi salamlayıram. Bugün çox böyük fərəh və qurur hissi keçirdirəm. Ona görə ki, böyük sənətkar, görkəmli müəllim, Vamik müəllim Məhəmməd Əliyevin yaradıcılıq gecəsi bizim məktəbdə keçirilir. Doğrudan da ki, Vamik müəllim bunu gizlətmişdi, deməmişdi ki, bu yaradıcılıq gecəsidir. Elə demişdi ki, sadəcə diplom işirdi kimisi. Ona görə bizim üçün bu bir yenilik kimi qabul edədik. Doğrudan da Vamik müəllim dediniz ki, dil işçilərin bir körpü yaranır musiqi ilə, musiqi incəsənət alimi ilə. Əslində bu körpü bizdə çoxdan yaradılıb. Vamik müəllim daimə bizə köməkli edib. Bizim məktəbimizdə keçirilən tədbirlər yaxşı keçirilməsi üçün Vamik müəllim hər bir kömək göstərir. Vamik müəllim, mən sizə can sağlığı arzu edirəm. Həmdədir ki, həkimlər birinci can sağlığı arzu edir. Eyni zamanda arzu edirəm, heç kəs vaxtı həkimə müraciət eləməyə yarı belə bir məcbur qalmayasınız. Ancaq bizim də tələbələrimizin o yaxşı oxumağı və sizə gələcəkdə lazım olsa, yəni yüksək səviyyədə yardımı olsa, onu arzu edirəm ki, yaxşı oxusunlar. Bir də sizə can sağlığı işinizdə müvəffəqiyyət və doğrudan da bugün bu məktəbimizi seçməyə görə bir də təşəkkürümüzü bildirirəm bütün kollektivlərinə. Çox sağ olun.